Paşinyan gəlin Qarabağı qaytarıb. Xəbərə keçməzdən öncə kanalımıza abunə olun və bildirimləri aktiv edin ki, ölkədə və dünyada baş verən ən son yeniliklərdən anında xəbərdar olasınız. Ermənistanın hazırki baş naziri Nikol Paşinyanın hələ deputat olaran parlamentdə etdiyi çıxışın video yazısı üzə çıxıb. Pravda azın xəbərinə görə sözü gedən videoda Paşinyan parlament tribunasından deputatlara səslenərək deyir: "Gəlin Azərbaycanın məxsus torpaqları onların özlərinə qaytarıb" Mən bunu sizə rəsmi olaraq elan edirəm. Bu onların torpaqlarıdır. Qeyd edək ki, Paşinyan bu çıxışından 2 il sonra hakimiyyətə gəlib. Əslində onun qəzet redaktoru olar­kən də mövqeyi bucır olub və yalançı Erməni tarixi haqqında həddən artıq ağır ifadələr işlədib. Paşinyan Qarabağ klanının işğalı yalançı Erməni tarixinə uydurulmasını və Rusiyanı Erməni xalqının fəcizəsi səbəb və bundan əl çəkməyə çağırır. Hökumiyyətə gəldikdən sonra isə Qarabağ qlanı və Rusiyaya qarşı böyük kampaniya başlasa da, yalançı tarix və işğalçı sələflərindən daha artıq patriot olmaqla özünü yandırdı. Həmin videonu təqdim edirik. Petke Azərbaycanın veradarcı. Dzeshaytni tarazkları.